Salam, əziz həmvətənlərim. Sizləri salamlayıram ARHD AS saytının baş ofisindən. Təbii ki, işçilər hamısı işdədirlər, xidmətdədirlər, çəkilişdədirlər, tədbirdədirlər. Bəli, ARHD AS saytının məqsədi, məramı bundan ibarətdir ki, Azərbaycan dövlətinə, dövlətçiliyinə və xalqına, millətinə sədaqətlə xidmət etməkdir. Biz Avropa səfərindəydik. Paris'in Strasbourg şəhərində Avropa parlamentində iştirak etdik, yüksək səviyyədə, şükürlər olsun. Və Avropa İnsan Hakları Məhkəməsində iştirak etdik, Aşqada iştirak etdik və Almaniyanın Köln şəhərində olduq. Köln şəhərinin baş məhkəməsində, baş prokurorluğunda olduq və sonra isə oradan Köln'dən də İstanbul'a gəldik. İstanbul'da da Ədliyyə Başbakanlığında olduq, İstanbul məhkəməsində olduq. Təbii ki, biz harada olmağımıza baxmayaraq, biz hər zaman Azərbaycan dövlətinin dövlətçiliyini təmsil edirik. Biz xidmətimiz, əməlimiz göz qabağındadır. Bəli, mən bu səfər Avropa səfərindən qayıdandan sonra da sevinç içində olmuşam və Avropada da sevinç içindeydim. Ona görə ki, bugün şükürlər olsun ki, Avropa dövləti də anlayır ki, Azərbaycan dövləti hüquqi dövlətdir. Biz orada görüşlər keçirdik. Görüşlər zamanı hüquq professorlarla, vəkillərlə, hətta hakimlərlə də görüş keçirdik. Və o görüş zamanı da onlar öz ifadələrini, öz fikirlərini bildirirdi ki, Azərbaycan dövləti hüquqi dövlətdir. Hüquq mühafizə orqanları, əməkdaşları yüksək səviyyədə xidmət aparır və azad olunan torpaqlarımızda, Qarabağımızda, Xankəndində, ümumi azad olunan torpaqlarda hüquq mühafizə orqanları, şöbələri açılır, məhkəmələri açılır, bəli, prokurorluq şöbələri açılır. Bəli, təbii ki, Azərbaycan dövləti hüquqi demokratik dövlətdir. Bizim saytımızın da adı müqəddəs addır ki, arhd.as saytıdır. Eşq olsun Azərbaycan xalqımıza, dövlətimizə. ARHD AS saytının qaynar xətti gecə gündüz 24 saat xidmət edir. Sizin xidmətinizdədir, xalqın xidmətindədir. Dövlətimizə eşq olsun. Biz fəxr edirik ki, biz Azərbaycanlıyıq. Biz fəxr edirik ki, biz Azərbaycan Respublikasının vətəndaşıyıq.